kanala abone olmağı ve bildirişler açmağı unutma. Hədəf hanı 110 hanı o bədbaxt ev 110-cu ev hanı 100 bu xəritədə var imiş. 109-un yanındadır. Elə bax kəsə düşək bu ağaçlıqlarla meşə ilə. Bu nə dala hə? Pul bizdəyi, pul pulun kökü bizdə. Aha. Bab saxla. Tak. Burada bab burada düz burada bab düz burada saxla. Aç görüm. Ha nədir bu? Aa, açıq lox. Qapını açıq qoyub. Uşaqlar qapını həmişə bağlı saxlayın. Darvaza olsun, adi qapı olsun, həyət evi ya nə etkiləş. Aç da bunu. Birinci səviyyə kilit açma niyə? Yaxşı. Standart ənənəvi yolla gedək. Hə, görə evdə nə var? Oh, toster. Eski qızartma makinəsi. Götürə, jaronik, tavan, pəncərə. Sonra başqa, nə var başqa? Aç görüm, pul, yoxdur. Bir nə kasıb evdir. Aynasında bonus kimi qıraq. Bizə deyə bilər ki, ah, fiso, saydanlıq, əla. O, cümlək, əla, pul qazandığa baba. Bizə məqsəd, yəni bizə tapışırıq verilən odur ki, bax bunları qırım. Yəni bu, oy, fiso, elə bu. Abşim, serviz var idi, kiminsə yəqin cehizləri idi. Bizə hədəf demişdilər ki, get kimisə cehizlərini qır, kimisə bədbəxt elə. Biz getdik cehizləri qırdıq və bonus olaraq pəncərələri də qırdıq. Nə deyir, kilit açmayı bilə bilmədiyini duydum, git və təməl şeylər öyrən, şimdiyə dək yetərincə beceri qazandığına eminim. Nə deyir, bəcərəsisən, yəni bacarmısan işinə. Get öyrən, harda öyrənim, sual. Escape-i vuraq görək nə, bəcərilər, həptana. Hə, bu Assassin's Creed deyilə biz. Birinci səviyyə bəcəri puanı bir dənədir. Birinci səviyyə kilit açma, öyrən. Öyrəndim. İkinci səviyyə, üçüncü, dördüncü, bu nədir? Daha fazla dəyər biçmə, notlar. Aha. Harika, şimdi Tools for Thieves-dən ev yapımı basit maymuncuq al. Yaxşı, baş üstə. Alaram. Tak, bonus olaraq unitazla pəncərələri də qırırıq. Çünki biz profesionalıq. Yaxşı. Aç, bizi görəcəklər orada. Dayan, belə dayan, bunu gizlət. İtir onu. Tak, indi maraqlı sual. Biz necə gedək ki, bizi görməsinlər? Aha, adamlar var orada çünki. Bak, mən prosto küçədən gedirəm. Mən heç nə bilmirəm. Mən... Maşın düzdür, pis yerdə saxlanmışam, amma fikir vermə də sən, brad. Ha, deyil, səhv yerə park eləmsən, yaxşı yerə park eləməmsən. Yaxşı olan yaxşı yerdə park eləyər. Nəysə, və sürə-sürə belə arxaya baxmaq normaldır mı? Hə, nəysə, uğurladıq hər şeydən, gedək sataq. Rehin dikanı, ev, evə gedək, evə. Birinci bizə maymuncuq lazımdır, maymuncuq. Aha, bizə maymuncuq lazımdır. Bir də gətirdiyimizi sataq. Aha, çaydanlığı satdıq. Bunu da satdıq. Hədiyə mavi, qırmızı. Of, 13.000 nədir ala. Antikvar, yaxşı. Tak, al, bizə indi siz nə lazımdır? Bizə babu lazımdır. Ev yapımı basit maymuncuq. Aldıq. Başını bəlayə soxmadan öncə bir eğitim kişiliyinlə dənəmək qaraja bir tane bıraxdım. Aha. Qarajda deyə bir dənə qıfıl yoxlamaq üçün, test üçün bir dənə belə bir şey bıraxdım sənə, yaxşı, açdım. Və bu bildiyimiz adi Dying Light-da, mən superəm bunda, mən ustayam, siz mənim videolarıma baxmışsınız, görmüşsünüz də, yəni mən lüboy açarı, lüboy qıfılı açıram, olsun Skyrim olsun, onun başqa hansı oyunu var, Dying Light olsun, nə bilim, olsun Skyrim olsun, Dying Light olsun, o, aha. Всё? Yox. Всё? Bu qədər bəsit. Qırıl Davinin paparatçı. Boş evdəki əski TV-ni iyi həll etdin. Gerçək bir işdə məkanı gözləməlisin. Sabah saat 7-də 111 nömrəyə git. Səhər saat 7-də, qırmızı 07-də 111 nömrəlayı. Saat 7-də ha? Axşam 7-də yoxsa səhər? İpucumuz yoxdur. Burası da girir heyvan kimi dağıdırıq hər yeri, eşirik
nə qiymətli daşdan yumuşaq, yox daşdan yumuşaq yeyilir adətən. Nə isə stola kleylənməyən, kleylənməyən, mismarlanmayan, yapışmayan nə varsa hər şeyi oğurluyuruq. Və heç bir şey gəlirik satırıq. Həmişə kimi. Aha, 111 nömrəli evdir. Burası da sual, saat 7 gibi. Aa. Yəni saat 7-də deyir gəl, amma səhər saat 7. Aa. Məntiqlidir. Səhər saat 7-də cəmaət işə gedir. Ev boş qalır. Öyrənin oğrular, vorlar, varlılardan oğurub kasıblara paylamaq istəyənlər. Oy bilə. Şey eləyək. Evi, maşını harada saxlayaq? Maşını burada saxlayaq. Aa, nə pis oldu ala. Gəl onda qapını açaq tez bazar. Aha, ilişdi. Aha, nədir? Tualet unitazda oturub o. Brat, sənin işini bölmək istəməzdim, amma mənim də işim var da yəni. Oy. Oy belə heç nə olmur. Nə eləyim indi səni? Bir dənə paparatski dur. Ala, yəqin ki 7-yə qədər deyirmiş. Oh, radio əla. Aha, sən bir yerdə dura bilərsən, paparatski mən tez bazar səni soyum. Tak, yəqin saat 7 kimi, yəni səhər saat 7-yə qədər. Mən belə başa düşdüm, ha? Yəqindən sonra bilərik. Kimi deməkdir ki, qədər. Bu da Heinz tomato ketchup, tak. Yaxşı, tak. Başqa götürülməli heç nə yoxdur televizordan başqa. Brat, mən televizora götürüb gedirəm, sən heç nə olmamış kimi davam edirsən onun işini görməyə. Oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə. Mina, mina, min, sürə, sürə, moğlu, sür. Ay, sənin ananı. Yaxşı, yaxşı. Günüz getmək yaxşı fikir deyildi, çünki adam evdə idi. Adam evdə idi. Ona görə biz siz nə edirik? Gedirik evə, qayıdırıq. Gece gəlirik. Televizorunu oğurluyuruq. Yəni, başqa nə oğuranacaq əşyalı? Orada jaronik falan, radio falan var idi. Hamısını oğurluyuruq. Qəşəkcəniz, səliqəli şəkildə. Və çıxırıq oradan. Ayə, mən necə lomam, ayə, mən bu axıra qədər oxumamış tapşırığı, mən niyə belə edirəm? Prosta deyir, get, bə burada. Get, işarələ. İki dənə adam var, ər arvad yəqin yaşayırlar. Aaa, təxmini deməli 2-3 dəfən gəlməliyik, bunların nə pox yediyini araşdırmalıyıq. Fikir verin, orada saatlar var. Aaa, anladım. Gəlin, 1-2 saatdan sonra da gələk. Aha. Nə deyir bu? There's a box in there. Wait for them to leave. Hə, gözdə deyir qor, rədd olsunlar. Rədd olsunlar. Önəmli bir dənə qutu var. İçəridə bir dənə qutu var. O içəridə qutunu götürməliyik. Yaxşı, gözləyə çıxsın. Heç cür palit eləmir, ya. Yolun ortasında maşın. Maşın baqajı açıq. Gözləyə çıxsın. Niyə... Bax... Saytda da elə bir şey yoxdur ki, aparatdan zaddan, tok vuran falan. Bax, belə nəsə, gəlin belə çırpım qaçım da, yəni. Aha, deməli, ikinci adamın getməyini gözləməliyik. Bunun üçün də variantımız odur ki, gedək yataq, gecəliyək, daha doğrusu yatmayaq. Hə, 1-2 saat gözləyək, onlar geçsin. Fşo, evdə heç kim yoxdur. Ətaq evdə heç kim yoxdur. Aç, görmə, bunun qıfılını açmışam ki, bir dəfə. Aaa, atsa qaldı. Davay, davay. Aa, əla. At. Heç kim yoxdur. Əla. Əla. Radionu açdır, əkişdir. Başqa. Nə var? Sürmələrdə para var mı? Para zat. Şalvar lazım deyil. Şalvar yox. Şalvar mənim razmerim deyil. Hansı xiyar, hansı dal... Paltar şqafında sok saxlayır. Tak, televizor.
Aha. Para. Aa, evin ortasında seyfləri var. Sizin evin ortasında seyf var heç? Məndə mən şəxsən yox. Bəlkə sizdə var. Daq, bunu götür. Aç görüm bunu. Burada nə var? Oh, unitaz. Hə, unitaz burdadır. Aha, qutunu da götürdüm. Nə var? Şübhəli içərikləri olan qutu. Yəqin narkomandılar bunlar, hər arvad. Hər arvad narkoman evdən bunu da götür. Aha, biz heç kim görmür ki, yox. Aç bunu. Davay, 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 koy. Koy. Nəsə çox sakit çıxdıq, belə olmaz. Belə olmaz, belə şeyim olar. Unitazını qırmamış getmək olar. Birdən götürüb apararlar sonra. Orada adam var. Vurmaq istəyirəm, prosto pul çıxacaq. İstəmirəm, buna görə vuram. Hələ ki, yaxşı gedir, pulum param zatda var, çoxdur. Xərcləməyə heç nəyim yoxdur çünki, da yəni, nəyə xərcləyim. İndi Vinni zəng eləyəcək, bax, mənim dolyamanı, mənim dolyamanı. Ah, səviyyəm qalxdı. Aha, nə sata bilərik? Gəl, gör, gör, görüm, nə sata bilərik? Elektronik, radio, sat geçsin. Mutfaq, əski əhmək qızartmaz, sat geçsin. Digər, şübhəli çərəkləri olan qutu, sat geçsin. Dəmir, aha, aha, Vinni zəng eləyəcək, mənim dolyamanı. Lombardi ailəsi Greenwood 101-dəki arkadaşlarının yeni bir pəncərəyə ihtiyac olduğunu düşünüyor, amma arkadaşları aynı fikirdə deyil, git və ona yanıldığını... Nə? Nə təri? Oh, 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 nə gözəl, ay, bu nə gözəl evlərdir belə. Ev güvənliyi ipucuları mütəmməl vurğun konumu. Vurğun konumu nədir ala? Yox, rutin lazımdır. Rutin çox zayıf bir şeydir. Bunu da alaq. Ay, yox, səhv götürdüm. Bu lazımdır. 9 ilə 14 arası bunlar evdə olmur. 1 ilə də 4 arası bunlar evdə olmur. Yaxşı. Gəlin birinci Watson ailələrinə girək. Watson ailəsinə girək. Ba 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 ba. Nə qədər pulumuz qaldı? Hə, pulumuzun çoxunu xərcləyirik. Yox, çoxunu yox, biraz qalıb. Deyir ki, Watson ailəsi. Gedib Watson ailəsini birinci soyaq. Nəsə xoşuma gəlmədi bunların mənə soyadı. Bunlar saat 1 ilə 4 arasında evdə olmur. Deməli, 3 saat vaxtımız var. Tablo qır və ya çal. Bunu da götürdük, yaxşı. Yaxşı, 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 yaxşı. 1 ilə 4 arası evdə olmurlar, elə? Saat neçədir indi? 12. Biraz yataq gəl. Aha, Watsonlar ailəsi neçədir? 112-ci ev. 112-ci ev vardadır. Oy, belə dünyanın o bir başında. Sür, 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 sür. Biraz tez gəlmək lazım idi. Çatdırarıq. Oğru Septem burada deyil. Mütəxəssis burdadır. Saxla evi. Hər ehtimala qarşı arxanı da açaq. Aha, nə var burada? Bunun içində nəsə var, götürəcəyimiz yox. A, ikinci səviyyə, uf, pis oldu bu. Uy, sənin ananı! Əv! Gəldilər, polis gəldi, sürə! Nəysə, bununla da sübut elədi ki, məndən oğru çıxmaz. Aha, standart kilidləri necə açmağa haqqında öyrənməlisən. Standart kilidləri dediyimiz bu nədir? Səviyyə 2-ci kilid açaq, bu lazımdır bizə. Yaxşı. Daha bizə bir siz nə lazımdır indi? Bizə 2-ci səviyyə maymuncuqlar. Haa, bax bunlar lazımdır bizə, bax. Açdıq, füsyo, nə qədən pulumuz var, hə, 390, xeyli pulumuz var, hə. Başa düşmədim. Hə, hə, birdən sonra bunlar aktiv olmur, hə, gözlə. Qoy saat 1 olsun, uğraş oradadır, bax. Hə, hələ 14 dəqiqə, hələ 10, 10, davay, davay. Füsyo. Füsyo. Başa düşmədim. Bu nə tər elədi? Bura gəldi, bura girdi, belə yox oldu. Teleport! Uy, bülə! Bunların evdə teleportu var ki, məhləsində, həyətində.
Aç görüm. Oh, buna da la. Nə var? Mən necə eləyirəm bunu? Kim gördü məni? Cündürüs. Bula, ala, ala, nə tər suka qonşular var ha burada. Bax bu oğraş evi mən 3-cü dəfə gəlirəm soymağa. Hər dəfə nəsə bir pox olur. Və maymuncuqlarım ya yoxdur. Mən cındıram. Mən ziyankaram. Mənə ay, min də maşına. Ey bələ, bezdim e, bezdim e. Bu dəfə bu evi talamağa mənə heç nə və heç kim mane olası deyil. Oy bələ. Adam gəlir, tez aç. Aha, aha, tez tez. Gir, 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 gir. Daha. Fənər, aha, paltar, nədir bu? Aa, saxlanma nöqtəsi. Sual, nə edirəm saxlanma nöqtəsinə? Aa, uzaqdan komandan, uğurra. Vahalıyev, deyə, nə qədər pulumuz var? Daha doğrusu, nə qədər şeyimiz var? Aha, vaxtımız. Pul, para, para, para. Və adam qabaqdan gedir. Adam qabaqdan gedir deyə televizor çölə çıxaramıram indi. Yoxsa böyük məmnuniyyətlə çölə televizor çıxardardım. Tak, tak, tak. Nə var burada? Ala paltar. Paltarları götürmək olmur ki. Paltar da satmaq olur da məncə. Yəni nə olacaq ki? Paltar camat... Bu kimdir orada? Ya, oh, kahve maşın. Nə oldu? Hala maşınımı gördülər. Bunun adı cındırlıqdır. Bax, bunun adı